Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 8 Aprel 2024. yılın astroloji prognozlarını söyleyeceğim. Haftamızın ilk günüdür, koy düşerli olsun, uğurlu olsun, bereketli olsun. Hem de Ramazan ve Ramazan'ın sonları, Ramazan bayramı hamısı bu haftaya düşür. Ona göre de çektiğiniz əziyetler, ettiğiniz dualar koyuyoruz, bəhrəsini versin. Həmişə bir ifadəni səsləndirdim ki, deyir Allah Teala söylüyor ki, siz orucu tutun, onun mükafatını, müjdəsini mən verəcəm. İndi biz hamımız o Allah qonaqlığını pasiv deyək, aktiv deyək, imanlı deyək, biraz zəif imanla deyək, birtəhər başa vurmaqdayıq. Ümid eləyək ki, bu yaxşı ibadətlərdən sayılsın, imanlı, təqvalı, Allaha xoş gedən ibadətlərdən, mərasimlərdən sayılsın ki, Allah Tealanın mükafatı bizə daha çox olsun. Və bu minvalla həftəmizə başlayaq, gözəl həftəmizə, bir-birinizə yaxşılıq edin, sevgi verin, gözəlliyi vəd edin, gözəllik bəxş edin ki, ətrafımız, dünyamız, həftəmiz, ilimiz, ayımız gözəlləşsin. Və bugün həftənin həm də ilk günüdür, həftə ilə bağlı proqnoz bilmək istəyənlər, təbii ki, ənənəvi izləyicilərimiz də bilir, Cəbhə TV YouTube kanalı var, orada mənim həftəlik proqnozlarım gedir, oradan izləyə bilərsiniz. Və bugün bir yenilik də var ki, təzə ay doğur saat 22:20-də Bakı vaxtı ilə. Yəni təzə ay doğur artıq ertəsi gün yeni ayın doğması, yeni İslam ayının başlanması deməkdir. Amma 22:20 biraz gec olduğuna görə böyük ehtimalla ayın 9-u da hələ oruç tutacaq və 10-dan artıq bayram keçirmək olar. Yəni 10-u ən geci 10-unda. Və bu təzə ayın doğması təbii olaraq yaz gün tutulması, astronomik tutulması ilə üst-üstə düşür və elə saat 22:20-də tam günəş tutulması olacaq. Bu barədə ayrıca videomuz olacağı üçün ətraflı məlumat vermək istəmir. Yəni, ən azından bugün günəş tutulacaq. Çünki ötən ayda, apreldə, martda tutuldu. Günəş, daha doğrusu ay, indi isə günəş tutulacaq 15 gündən sonra. Bir də keçir 6 ay sonraya. Ay tutulması, yenə günəş tutulması olacaq. Və bugün nə təsirləri var, nə də hansı bürcdə tutulur günəş, neçənci dərəcədə və bunun mahiyyəti nədir, təsiri, mexanizmi nədir, təhlükə varmı, yoxsa yox, tam tutulma heç də həmişə olmur. Bu tam tutulma Azərbaycanda müşahidə olunacaqmı? Təsir mexanizmi nə qədərdir. Bu barədə ayrıca videomuz olacaq. İnşallah o barədə danışacaq. İndi isə ayrı-ayrı zodiak işarələrinin proqnozlarına qulaq asaq ki, verilişimiz natamam olmasın. 8 aprel Qoç bürcü. Yorulmaq bilmədən çalışın ki, digər işləriniz də sürətlənsin. Fəaliyyətlə bahəm münasibətlər sisteminə də fikir verməlisiniz. Əmin olmadığınız hansısa məsələ barədə riskə getməyin. Buğa bürcü. Hər məsələdə müəmma axtarmayın. Bütün addımlarınızı reallığa uyğun tərzdə atın. Gün ərzində sağlamlığınıza diqqəti artırın. Bələd olmadığınız heç bir işə qol qoymayın. Günün müəmmasındandır bu yəqin ki. Yəni, bələd olmadığın, ağlı kəsməyən işlər, bax, bu kimi o hissiyata bağlı insana xəbərdarlıqlar olur. Allah belə yaradıb bizi. Ona mütləq riayət edin. İntuisiya xüsusən də. Əkizlər bürcü. Davranışlarınızı elə tənzimləyin ki, kimisə gözündə kiçilməyəsiniz. Əgər kimlərəsə ürəyinizdən keçən müsbət fikirlər demək istəyirsinizsə, qətiyyən tərəddüd eləməyin. Birbaşa yaxınlaşın deyin. Gün ərzində qidanıza da fikir verin. Xərçəng bürcü. Astroloji göstəricilər maraqlı bir mənzərə yaşayacağınızı proqnozlaşdırır. Həm hadisələr, həm də görüşdüyünüz adamlar sizin üçün əhəmiyyətli ola bilər. Amma sağlamlığınızı qorumalısınız. Şir bürcü. İş müstəvisində yeni layihələrə imza atmaq istəyirsinizsə, bu gündən yaxşısını tapmayacaqsınız. Xüsusən dəftənin ilk günüdür, təzə ayın doğduğu bir ərəfədir, çox yaxşıdır əslində. Odur ki, bütün gücünüzü ortalığa qoymalı, boşuna vaxt itirməməlisiniz. Hətta uzaq səfərləri də buna görə təxirə salmaq olar. Qız bürcü.
Ətrafınızda baş verən proseslərdən sizə heç bir zərər gəlməyəcək. Əksinə, bəzi mövqelərinizə biraz da yaxınlaşacaqsınız. Bugünkü danışıqlardan imtina etməyin, çox pul da xərcləməyin. Ümumiyyətlə, gün superdir o, indiki dinləndirsək, qız bürsülülər üçün super bir gündür. Göstəricilər, baxıram, özüm də heyran oluram. İndi ağıllı tərpənmək lazımdır ki, o göstəriciləri reallaşdırasınız. Reallaşdırmaq bizdik deyil, sizdik deyil. Yəni, şans var, yollar açıqdır, qalır oradan getmək. Tərəzi bürcü. Nahara qədər ki, vaxtı səbirlə başa vursanız, hər hansı konfliktə getməsəniz, qarşınızda duran bu tarix sizi xeyli məmnun edəcək. Deməli, səbirli olsanız, bir də konfliktə getməsəniz. Fəaliyyətinizdə müsbət dönüşlər də mümkündür. Əqrəb bürcü. Bəzi gərginliklərdən keçməli olsanız da, risk etməməklə hər hansı zərərlə üzləşməyəcəksiniz. Deməli, riskə getməsəniz, hər hansı bir problem yoxdur. Deməli, bugün risklər günü deyil. İnsanlarla, xüsusən də müdiriyyətlə ehtiyatlı davranın. Kimlərinsə özəl həyatına qarışmayın. Hətta ya xeyrxah məqsədlə olsa da. Ox atan bürcü. Qarşınızda təzadlı bir gün durur. İştirakçısı olduğunuz proseslər ən müxtəlif istiqamətlərdə cərəyan edəcək. Situasiyaya uyğun davranmaqla uğurları özünüzə cəlb edə bilərsiniz. Oğlaq bürcü. Daxili tərəddüdləriniz bu təqvimdən etibarən əriməyə başlayacaq. Az inanıram, yəni ən tərəddüdlü güclərdən biri də oğlaq bürcüdür. Amma həmişə bir özü yol çıxır, yol tapır, çıxış yolu tapır. Yəni daxili tərəddüdləriniz bu təqvimdən etibarən əriməyə başlayacaq. Sizi narahat edən əksər müşküllərə işıq düşəcək. Bu səbəbdən də hər bir şansa hazır olmalısınız. Sevgi hisslərinizi də gizlətməyin. Açıq, aşkar ortaya qoymağınız yaxşı olar. Su tökən bürcü. Bugün üzərinizə düşən başlıca vəzifə qarşılıqlı münasibətləri qaydasına salmaqdır. Ünsiyyətdə olduğunuz hər kəslə anlaşıqlı davranın. Bu sözü yadda saxlayın. Ünsiyyətdə olduğunuz hər kəslə anlaşılı, anlaşıqlı davranın. Günün ikinci yarısı qazanmaq ehtimalınız da var. Balıqlar bürcü. Hər mənada uğurlu gündür. Göy qübbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şanslarınız bol olacaq. Vaxt tapsanız bugün müqəddəs bir ziyarətgaha da baş çəksəniz, yaxşı olar. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, Ramazanla bağlı videolarımızı, illik, aylıq proqnozlarımızı, canlı yayımlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.